Bismillahirrahmanirrahim. Hər dəm gəlir fəqanə, dilizarım ağlaram. Soldu xəzane zülmü ilə gülzarım ağlaram. Həzrəti İmam Hüseyin əleyhissalam buyurubdur, biz əhl-i beyt-i nübüvvətik, risaləti mədənik, mələklərin gəliş gediş yerik və Allahın rəhmətinin nazil olduğu ocağıq və buyurubdur, mən təkəbbürlük, fəsad və zülm etmək üçün qiyam etmədim. Mən yalnız cəddimin ümmətin islah etmək üçün qiyam etdim. İstirəm yaxşılığa dəvət edib, pisliklərdən çəkindirəm və cəddim Rəsulullahın və atam Əli ibn Əbi Talibin yolunu davam edəm. Əzizlər, tarixdə elə dövrlər gəlir ki, artıq daha söz və nəsihət təsir etmir. Dini təhrifdən saxlamaq üçün adi insanların qanı kifayət etmir. Adi insanların qanının gücü zalimlərə çatmır. O günlərdə belə günlərdən idi ki, Bəni Ümeyyə İslamı əsir tutmuşdu və dünya hərisləri Peyğəmbərin minbərlərində oturmuşdular. Quranı öz rəyləri ilə təfsir və təvil edirdilər. Belə bir zamanda Əhl-i Kisanın son yadigarı ayağa qalxdı. Fatimənin balası, Əlinin yadigarı, Həzrəti Muhammedin gözünün nuru və Allahın öz seçdiyi 5-ci vəkili mübahilə heyətində, yəni Hüseyin əleyhissalam qiyam etdi. O böyük şəxsiyyət ki, bütün dünyaya izzət dərsi verdi və buyurdu, heyhat minnəs zillə, zillət bizdən uzaqdır, yəni zillət bizdən uzaqdır və öz müqəddəs qanı ilə İslam dinini təhrif olmaqdan saxladı və haqqın nurun əsrlər boyu sönməz etdi və bütün dünyaya elan etdi. Hüseyin kimi bir şəxs Yezid kimilərlə əsla beyət etməz. Əzizlər, ikinci mövzu da budur ki, görək İmam Hüseyin əleyhissalamı ağlamağın İslamda kökü və əsası varmı, ya yoxdur? Bəziləri o cümlədən İbn Teymiyyə kimi Əhl-i Beytin düşmənləri deyiblər ki, Hüseynə yas saxlamaq bidət və qondarmadır. Ki biz onların cavabını Qurandan və Əhl-i Sünnənin öz mənbələrindən veririk. Allah Teala Duxan surəsində buyurur: "Fəmə bəkət aleyhimus-səma'u vel-ardu və mə kanu munzarin." Yəni Firon və onun qovmu həlak olduqda göy də, yer də onlara ağlamadı. Niyə ağlamadı? Çünki onların Allah qatında heç bir dəyərləri yox idi. Rivayətlərdə vardı ki, göyün mələkləri Həzrəti Yəhya üçün ağladı və göyün mələkləri İmam Hüseyin üçün 40 gün ağladı. Çünki göyün ağlaması bir insanın məzlumluğunun və Allah qatında uca məqamın olmasına əlamətdir. Və Quranda Allah Həzrəti Yaqubun Yusufə görə ağlaması nəql edir ki, buyurur, Həzrəti Yaqubun qəmi qüssədən gözləri ağardı, bozdardı. Əhl-i Sünnə kitabında Səhih Buxaridə Ənəs ibn Malik nəql edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oğlu İbrahim vəfat edən zamanı buyurdu, İnnəl aynə tədməu vəl-qəlbu yəhzunu və la nəqul. Göz yaş axıdır, qəlb kədərlənir, amma biz yalnız Rəbbimizin razı olduğu sözləri deyirik. Ardında Peyğəmbər buyurdu, ey İbrahim, sənin ayrılığına görə həqiqətən qəmlik. Yəni Peyğəmbər oğlu İbrahim'i ağladı və bildirdi ki, bu göz yaşı tökmək Allahın qəzasına etiraz deyil, bəlkə mərhəmət və məhəbbətin təzahürü və üzə çıxmağıdır. Və həm də Allahın Rəsulu öz əmisi Həmzə şəhid olduqda buyurdu ki, Mədinənin qadınları Həmzəyə əza məclisi qurub ağlasınlar. Əhl-i Sünnə müfəssirləri bu ayələrə və rivayətlərə isnad edərək deyiblər ki, salih bəndələrin ölümünə ağlamaq təbii və din baxımından qəbul olunmuş bir haldır. Və Həzrəti Muhammed sallallahu aleyhi və səlləm öz sahabələrin ölümünə, o cümlədən Osman ibn Məzuna və Səd ibn İbadiyə ağlayıb və buyurubdur ki, bu ağlamaq Allahın bir rəhmətidir ki, bəndələrin ürəyinə qoyubdur. Amma bu həqiqətin başqa dəlillərin Qurandan və Əhl-i Sünnə mənbələrindən ərz edirəm. Şura surəsində Allah buyurur, "Qul la əsəlukum aleyhi əcran illəl məvəddətə fil qurba." Peyğəmbər denən, mən sizdən risalətimin müqabilində heç bir mükafat istəmirəm, yalnız Əhl-i Beytimə məhəbbət bəsləməyinizi istəyirəm. Əhl-i Sünnə mənbələrində nəql olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Həsənlə Hüseynin əllərini tutub buyurdu, kim məni, bu iki ovladımı, onların atanasını sevərsə, qiyamət günü mənimlə birlikdə olacaq və hər kəs Həsən və Hüseynlə düşmənlik edərsə, elə bilin ki, mənlə düşmənlik edibdir. Və Əhl-i Sünnə mənbələri yazır ki, Peyğəmbər buyurdu, Hüseyn məndəndir və mən də Hüseyndənəm. Allah İmam Hüseyni sevən şəxsləri sevir.
Buyurubdur Həsən və Hüseyn cənnət cavanlarının sərvəridirlər. Əhl-i sünnə yazır ki, Peyğəmbər buyurubdur, Həsən və Hüseyn mənim dünyadakı o iki ətirli gülümdülər. Və buyurubdur, ən üstün əməllərdən biri də Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. Dostlar, pəs görürük ki, Əhl-i Beytə məhəbbət təkcə bir tövsiyə deyil. Bu Allahın bir əmridir, Quranın və Peyğəmbərin hökmüdür. Amma məhəbbət təkcə qəlbdə gizlənən bir duyğu deyil. Bəlkə həqiqi məhəbbət davranışda, sevincidə və göz yaşında görünər. Hüseynə yas saxlamaq da məhz həmin məhəbbətin təcəllasıdır. Hüseynə yas saxlamaq məzlumdan müdafiə və himayət etməkdir. İmam Hüseynin yolunu təsdiq etməkdir. Zalimlərdən nifrət və bəraət etməkdir. Hüseynə ağlamaq o tərəfdə dayanmaqdır ki, Qədir Xumda Peyğəmbər buyurmuşdur, Əliyyun mə'əl haqq vəl-haqqu mə'əl əli. Əli haqq ilədir və haqq da əli ilədir. Bu yas saxlamaq bir əhdin yenilənməsidir. Buyurubdur, İnnəl Hüseynə misbahil huda və səfinətun nəcə. Həqiqətən Hüseyn hidayət çırağı və nəcat gəmisidir. Necə ki, Nuhun gəmisinə minənlər tufandan nəcat tapdılar, eləcə də bu ümmətin nəcatı Əhl-i Beytə sarılmaqdadır. Onlar Allah yolunun imamıdırlar. Səfinətun Nəcah məzmunlu hədislər Əhl-i Sünnə mənbələrində də geniş şəkildə nəql olunubdur. İmam Hüseyn əleyhissalam Kərbəla çölündə bütün cəmaatı çağırdı, dedi, Həl min nasirin yansuruni, bir nəfər varmı ki, mənə köməkçi olsun? Buyurdu, bir nəfər varmı ki, mənə köməkçi olsun? İndi bizim bu əzadarlığımız və məhəbbətimiz Hüseynin çağırışına verilən cavabdır. Ki, İmam-ı Sadiq əleyhissalam buyurur, Kullul aynu baqiyatun yevmel qiyamə. Qiyamət günü bütün gözlər ağlayacaq, yalnız İmam Hüseyn üçün ağlayan gözlərdən başqa. Və hər kim buyurubdur, İmam Hüseyn üçün bir şeir söyləsə və cəmaatı ağlatsa, Allah cənnəti ona vacib edər. Əzizlər, dostlar, ürəklərimizi Kərbəlaya aparaq. Aşura günüdür, yay fəsli isti gündür. Uşaqların əl-ətəş nalələri güyə yüksəlir. Həzrət İmam Hüseynin bütün dostları və əzizləri şəhid olublar. Xeymələrdə, çadırlarda bir qurtum suda qalmayıbdır. Su istəmək səsi çadırlardan yüksəlir. Həzrət İmam Hüseyn əleyhissalam xeymələrə tərəf gəldi. İmam Hüseynin xanımı Xanım Rubab, Həzrət Əli Əsqəri o südəmin balasını ki 6 aylıq idi, İmam Hüseynə verdi ki susuzluqdan pöşlənirdi və sudan eşiyə düşən balıq kimi çalıqlayırdı. Xanım Rubab İmam Hüseyndən istədi ki, düşmənlərdən Əli Əsqərə su alsın. İmam Hüseyn əleyhissalam o körpə balasını Əli Əsqəri aldı, əllərinin üstünə tutub, Kərbəla meydanında düşmənlərə dedi, ey qom, ey cəmaat, əgər məni günahkar bilirsinizsə, bu tifli məsumun ki günahı yoxdur, ki susuzluqdan can verir, bu uşağa biraz su verin. Düşmənlər suyun əvəzinə 3 şobəli oxla Əli Əsqərin boğazını parçaladılar. O zaman İmam Hüseyn əleyhissalam ovucun Əli Əsqərin qanı ilə doldurdu və güyə səpələdi və ərz eylədi, ya Allah, bu qurbanı bizdən qəbul eylə. Və İmam Hüseyn əleyhissalam ərz eylədi, ya Allah, bu qurbanı bizdən qəbul eylə. Və sallallahu aleyke ya Əbu Abdullahı Hüseyn. Səndən mən ağlamasam ölləmsin, qərəbi bağlamasam ölləmsin, qərəbi bağlamasam ölləmsin, Yasuvi saxlamasam ölləmsin, Yasuvi saxlamasam ölləmsin, sinəmi dağlamasam ölləmsin.